1956-cı ilin payızında Macaristan'da demokratikləşmə tələbiyle başlayan etirazlar getdikcə dərinləşərək kommunist diktaturasının ləğvi və çoxpartiyalı demokratiyaya keçid uğrunda hərəkata çevrildi. Bəhs etdiyim həmin hadisələr Sovet qoşunlarının Macaristana təcavüzü və kommunist hakimiyyətinin silah gücünə bərpası ilə yekunlaşdı. Noyabrın 4-də və 9-da baş verən küçə döyüşlərində 3000 Macar öldürüldü, 19226 nəfər yaralandı, 26000 həbs olundu, 200000 nəfər isə qonşu ölkələrə qaçdı. Etirazlar başlayan zaman Supolosu üzrə Macaristan yığma komandası Budapeşt yaxınlığındakı bazalarında yay olimpiyadasını hazırlaşırdılar. Oyunların keçiriləcəyi Melbourne şəhəri cənub yarımkürəsində yerləşdiyindən olimpiyada 22 noyabr 8 dekabr tarixlərində baş tutacaqdı. İdmançıların paytaxtda baş verən hadisələr barədə ətraflı məlumatları yox idi. Sadəcə etiraz aksiyalarının keçirildiyini bilirdilər. Yalnız komandanın Ervin Zador adlı gənc üzvü oktyabrın son günlərində gizli şəkildə Budapeştə getdi və qayıdandan sonra komanda yoldaşlarına gördüklərini anlattı. Noyabrın 1-də Macaristan Olimpiya heyəti Çexoslovakiyaya yola salındı. Sovet təcavüzünün başladığı gün noyabrın 4-də isə Melbourne'a yollandılar. Burada sonraki günlərdə Macaristanda baş verənlər barədə qərb mətbuatı vasitəsilə xəbər tutdular. Noyabrın 8-də açılış mərasimində bütün Macar heyəti qollarında qara sarıq ilə yürüdülər. İspaniya, Niderland və İsveçrə isə Sovet Sosialist Respublikası İttifaqının Macaristana təcavüzünü əsas götürərək yarışları boykot etdi. Supolosu Macaristanın ənənəvi güclü olduğu idman növlərindən biri idi. Son 4 olimpiyadalarda 1932, 1936, 1948 və 1952-ci il Macarlar bu növdə 3 qızıl və 1 gümüş medal qazanmışdılar. Onlar bu dəfə də çempion olmaq, xüsusən şəxsi qarşılaşmada Sovetlərdən Budapeşt hadisələrinin intiqamını almaq əzmində idilər. Turnirdə 10 komanda iştirak edirdi. Onlar 3 qrupa bölünürdülər. Qrupların birində 4, ikisində isə 3 komanda yer alırdı. Hər qrupdan ilk 2 yeri tutan komanda final mərhələsinə çıxacaqdı. Bu mərhələdə komandalar dairəvi sistem üzrə yarışacaqdılar. Yalnız eyni qrupdan çıxan 2 komanda daha bir-biri ilə oynamayacaq, onların qrupdakı qarşılaşmaların nəticəsi nəzərə alınacaqdı. Başqa sözlə, final mərhələsində hər komanda 4 oyun keçirəcəkdi. Macaristan 3 komandanın yer aldığı B qrupundakı hər 2 rəqibinə çətinlik çəkmədən qalib gəldi. Böyük Britaniyanı 6-1, Amerika Birləşmiş Ştatlarını isə 6-2 hesabı ilə məğlub etdilər. İkinci yeri Britaniyalıları 5-3 hesabı ilə məğlub edən Amerika Birləşmiş Ştatları tutdu. 4 komandanın yer aldığı A qrupundan Yugoslaviya və SSR-i, əyani qarşılaşmanı Yugoslavlar 3-2 hesabı ilə qazandılar. C qrupundan isə İtaliya və Birləşmiş Alman komandası, əyani qarşılaşma 4-2 İtalyanların xeyrinə, final mərhələsinə çıxdılar. Macarlar növbəti 2 oyunda İtaliya və Birləşmiş Alman komandasını eyni hesabla 4-0 məğlub etdilər. Sovet komandası isə İtaliyaya 3-2 və Amerika Birləşmiş Ştatlarına 3-1 hesabı ilə qalib gəldi. Altılar finalının 3-cü turunda Macaristan və SSR komandaları qarşılaşdılar. Qrup mərhələsində Yugoslaviyaya məğlub olduğuna görə Sovet komandası qızıl medallar uğrunda mübarizəni davam etdirmək üçün bu oyunda mütləq qalib gəlməli idi. Heç-heçə və məğlubiyyət müqabilində isə çempionluq iddialarından vaz keçməli olacaqdılar. Bütün olimpiyada turniri ərzində Macarlar istənilən yarış növündə yerli azərkeşlərin coşğun dəstəyi ilə üzləşirdilər. Supolosu turnirində təcavüzkər SSR-ni təmsil edən komandaya qarşı qarşılaşmada bu dəstək daha da böyük vüsət aldı. Qiyməti 2 funt sterling olan biletlərin qiyməti Qarabazarda 30-40 funta qalxdı. Buna baxmayaraq 6000 tamaşaçı tutan üzgüçülük salonu dekabrın 6-sında ağzına qədər dolu idi. Onlar bir ağızdan Macarlar irəli qışqırırdılar. İkinci Dünya Müharibəsindən sonra Sovet nəzarətinə keçən Macaristanda rus dili orta məktəblərdə tədris olunduğundan idmançıların çoxu bu dili sərbəst bilirdi. Onlar bundan faydalanaraq Sovet idmançılarını təhqir etməyi və hövsələdən çıxarmağı qərar aldılar. Ervin Zador sonralar yazırdı. Plan belə idi. Biz oynayırıq, onlar dalaşırlar. Gözlənildiyi kimi oyun Macarların hücumları ilə başladı. 3 qat olimpiya çempionları öz rəqiblərindən açıq-aşkar üstündülər. Hesabı Dejo Diarmati açdı. Daha sonra Ervin Zador cərimə zərbəsi ilə fərqi artırdı. 2-0. İlk hissə bu hesabla başa çatdı. Oyun olduqca kirli mübarizə şəraitində keçirdi. Tərəflər bir-birini təhqir edir, imkan düşəndə zərbə endirirdilər. Hakimlər dəfələrlə hər iki komandanın oyunçularını cəzalandırdılar. Ümumilikdə 5, 3 Sovet, 2 Macar oyuncunu isə oyundan kənarlaşdırdılar. Tribunalar Macarların hücumlarını alqışlayır, Sovet idmançıları topa yiyələnən kimi
fitə basırdılar. İkinci hissədə oyunun gedişində dəyişiklik olmadı. Mazarlar yenə də açıq-aşkar üstündülər. Sovet idmançıları onlara qarşı heç bir şey edə bilmirdilər. Diyet Karpati və Ervin Zadorun vurduğu qollardan sonra hesab 4-0 oldu. Yaxınlaşan qələbədən həzz alan Mazarların atmacaları, təhqirləri daha kəskin oldu. Məğlub Sovet idmançıları isə daha əsəbi reaksiya verməyə başladılar. Zadorun özünün etirafına görə o bütün oyun boyu rəqiblərdən Valentin Prokopova təhqirlər yağdırırdı. Oyunun sonlarında onsuz da məğlub olduqlarını anlayan Prokopov daha dözmək istəmədi. Hakimin nəyə görə fit saldığını öyrənmək istəyən Zadorun diqqətinin yayılmasından istifadə edərək yumruğu ilə zərbə endirdi. Zərbə rəqibin qaşını tutdu və dərisini partlatdı. Bu epizod tribunalarda ehtirasların daha da coşmasına səbəb oldu. Sovet idmançılarının və dövlətinin əleyhinə şuarlar səsləndirildi. Zador isə qanaxmaya baxmayaraq bir müddət oynamağa davam etdi. O hovuzda üzdükcə arxasınca qan izi uzanırdı. Oyunun bitməsinə təxminən bir dəqiqə qalarkən hakim oyunu saxladı və Zadorun əvəzlənməsini tələb etdi. Hovuzdan çıxan Mazarın görünüşü qorxulu idi. Qan bütün bədəni boyu axırdı. Əslində onun qanaxması elə də cür deyildi, amma bədənindən süzülən suya qarışdığından, gerçəkdə olduğundan daha qorxunc görünürdü. Bu görüntü tribunalarda emosiya partlayışına səbəb oldu. Bir xeyli tamaşaçı yerindən qalxaraq hovuza tərəf gəldi. Onlar əllərindəki müxtəlif əşyaları Sovet idmançılarına atır, onları söyür, hovuza tüpürürdülər. Sovet Sosialist Respublikası İttifaqı yığmasının oyuncuları hovuzun mərkəzinə toplandılar. Hakimlər isə oyunu saxlayaraq polis çağırdılar. Oyunu davam etdirmək artıq mümkün deyildi. Sovet idmançıları polisin ciddi mühafizəsi altında soyunma otağına aparıldılar. Oyunun bitməsinə az qaldığını və hesabın 4-0 olduğunu nəzərə alaraq Macarların qələbəsi qeydə alındı. Altılar finalının son turunda Yugoslaviya 2-1 hesabı ilə qalib gələn Macaristan 4-cü dəfə Olimpiya çempionu titulunu qazandı. Almanlara qalib gələn SSR isə bürünc medallara yiyələndi. Olimpiya oyunlarında iştirak edən 108 Mazardan 44-ü ikinci dəfə işğal olunan vətənlərini qayıtmaqdan imtina edərək müxtəlif ölkələrdə siyasi sığınacaq aldılar. Onların arasında Melbourne'da 4 qızıl və 2 gümüş medal qazanan əfsanəvi gimnast Agnes Kleti də var idi. Qayıtmayanlara su polosu yığmasından 2 nəfər qoşuldu. Ervin Zador və Miklos Martin. Onların hər ikisi Amerika Birləşmiş Ştatlarında məskunlaşdı. Ervin Zador Amerika Birləşmiş Ştatlarında üzgüçülük üzrə məşqçi işlədi. Onun yetirmələri arasında ən məşhuru 9-qat olimpiya çempionu Mark Spitzdir. 1956-cı ildə Macaristanda antikommunist üsyanın 50 illiyi qeyd olunanda da ölkəsinə qayıtmadı və bunu hökumətdə vəzifə tutan bir çoxlarının əvvəllər kommunist olması ilə izah etdi. 2002-ci ildə Kanadanın Montreal şəhərində həyatda olan Sovet və Mazar idmançılarının görüşü təşkil edildi. Onlar barışaraq bir-birlərindən üzr istədilər. Macar xalqının Sovet əsarətinə qarşı mübarizəsinin simvoluna çevrilən Melbourne qarşılaşması Quentin Tarantino'nun prodüserliyi ilə 2006-cı ildə çəkilən Azadlığın qəzəbi sənədi filmində işıqlandırıldı. Elə həmin il Macaristanda eyni mövzuda Azadlıq, Məhəbbət bədii filmi çəkildi.